Qobustanın Sündü kəndindəyik. Burada şəhidlərin xatirəsini əbədləşdirmək üçün bu cür lövhələr quraşdırılıb. Ərazidə 1-ci Qarabağ müharibəsi şəhidləri ilə yanaşı Vətən müharibəsi şəhidlərinin də şəkilləri əks olunub. Şəkillərin hər birində şəhid haqqında qısa məlumatlar yazılıb. Şəhid şəkillərindən olan lövhələr kənd sakinlərinin təşəbbüsü ilə ərsəyə gəlib. 24 şəhidin lövhəsi ucaldılıb. Bu 24 şəhidin hər birisi Qobustan rayonunun Sündü kəndinin qeydiyyatında olan şəhidlərdir. Bunlardan 20-si 1-ci Qarabağ müharibəsində, 4-ü isə Vətən müharibəsində şəhid olmuşdur. Bu layihənin ərsiyə gəlməsində 2003-cü il məzunları tərəfindən həyata keçirildi. Təxminən bir 3 ay müddətində ərsiyə gəldi. Lövhələrin burada quraşdırılması da təsadüfü deyil. Bura şəhidlər xiyabanına gedən yoldur. Ərazidə 2-ci Qarabağ, Vətən müharibəsi şəhidləri ilə yanaşı, Böyük Vətən müharibəsi zamanı faşizm üzərində qələbədə əməyi olan kənd sakinlərinin xatirəsi anılır. Bu yer kəndimizin, eləcə də rayonumuzun, yaxın ətraf kəndlərin ziyarətgah yeridir. Yəni, hər bir kəs, hər bir Azərbaycanlı buradan keçən zaman bir anlığa ayaq saxlayır, şəhidlərin ruhu qarşısında baş əyir, onlara öz ehtiramını və məhəbbətini bildirir. Bu işi və əməyi, zəhməti olan hər kəsə öz dərin minnətdarlığımı, təşəkkürümü bildirirəm. Allah hamısından razı olsun. Təsəllidir daha, gəlirik elə bil, görürük, dəyər verirlər, təsəllidir biz için. 30 illik həsrətə son qoyanlar tək bugün yox. Bütövləşdirdikləri Azərbaycan yaşadıqca yaşayacaq. Necə ki bu xalq yaşayır, torpaq uğrunda canından keçənləri unutmayacaq, unutturmayacaq.